Bakıda ödəniş terminallarına qənimkəsilmiş qrup yaxalanıb, dəstə üzvləri silsilə oğurluq törətməkdə təqsirləndirilirlər. Bakı şəhər baş polis idarəsindən verilən məlumata görə, idarənin təhlükəsiz şəhər xidməti və Qara Dağ rayon polis idarəsinin 10-cu polis bölməsi əməkdaşlarının birgə keçirdikləri əməliyyat-axtarış tədbirləri nəticəsində aprelin 7-sində Lökbatan qəsəbə sakini Araz Məmmədova məxsus qəsəbədə yerləşən mağazadan qapının kilidini sındırmaqla tutunma məlumatı Kasadan 300 manat pul, aprelin 23-də Lükvatan qəsəbəsi 28 May küçəsində quraşdırılmış milli ön ödəniş terminalını sındırmaqla 625 manat, aprelin 16-sına keçən gecə Şanqar qəsəbə sakini Susanna Şərifova-ya məxsus həmin qəsəbədə yerləşən mağazadan qapını asma qıfılını sındırmaqla çərilsində 586 manat olan emanat aparatını Aprelün 19-na keçən gecə Qobustan qəsəbə sakini Füzuli Sadıqova məxsus həmin qəsəbədə yerləşən mağazadan qapının qıfılını sındırmaqla tutunma məlumatları, içkilər və 2 ədəd milli ön aparatını sındırmaqla oğurluq etməklə şübhəli bilinən Qızıldaş qəsəbə sakinləri 23 yaşlı İlkin Mustafaev, Qurban Şəbiyev və 26 yaşlı Aqil Qasımov tutulub. Aparlanan araşdırmalar nəticəsində məlum olub ki, onlar aprelin 2-də Elxan Bayramova, martın 26-sında İsmail Ağayeva məxsus mağazalardan oxşar oğurluqlar ediblər. İlkin Mustafaev və Qurban Şəbiyev martın 9-da Bakı şəhər sakini İlqar Salmanova məxsus Ləkbpədən qəsəbəsi 28 May küçəsində yerləşən mağazadan qafını sındırmaqla tütü məhsullatları və danışıq kartları oğurlayıb. Qurban Şəbiyevsə Asif Alışanova, Əli Müzəffərova və Mənsur Şahməmmədova məxsus mağazalardan oğur ola gedib. Faklılaya qədər Bakı şəhər Baş Polis İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayətçi açılıb, araşdırma aparılır. Bahadır Şakir oğlu, Bakı